Əziz tədbir iştirakçıları, hər birinizi salamlayırıq. Bu günləri Cəlilabad Tarix Diyarşünaslıq Muzeyində beynəlxalq abidələr və tarixi yerlər günü münasibəti ilə toplaşmışıq. Dəyər masa təşkil olunub. Tədbirin təşkilatçılığına görə muzeyin direktoru Şövqə Bayramova öz dərin minnətdarlığımızı bildiririk. 2002-ci ildə Azərbaycan qoşulundan sonra artıq bir prezident tərəfindən qərar verildi ki, yəni artıq bütün abidələr, bütün belə deyək ki, tarixi yerlər mühafizə olunsun. İndiyə qədər bizə məlumdur, Cəlilabadda iki dünya əhəmiyyətli tarixi abidəmiz var. Amma elə burada da qalmışıq hələlik. Amma yeni tarixi obyektlər müəyyənləşir, aidiyyatı üzrə yuxarı təşkilatlara abidə mühafizəçilərimiz tərəfindən təqdim olunur. Əlbəttə, bugünkü gün qeyd edildiyi tarixi abidələrin öyrənməsidir. Tarixi abidələrin öyrənməsi bizim hamımız üçün çox vacibdir. Yəni ona görə vacibdir ki, o bütün yerləşdiyimiz kəndin tarixi deməkdir. Əgər biz o keçmiş tariximizi öyrənmiriksə, demək gələcəyi də biz öyrənmək üçün çox çətinlik çəkəcəyik. Maddi və qeyri-maddi mədəni irs nümunələrimiz bizim bugünkü günə qədər, düzdür, müharibədən sonra da daxil edilib. 12 dənə maddi mədəniyyət nümunələrimiz, 24 dənə də qeyri-maddi mədəniyyət nümunələrimiz UNESCO-nun belə deyək də reprezentativ siyahısına daxil edilib. Bax, bu qoç fiqurlu kəhri suyun qarşısına qoyulmuş monument demək olar da, su bura gəlib keçilir. Nov kimi də. Bu, deməli, kəhri sularının çəkilişində istifadə olunan bir faktdır. Qoşqar müəllimin dilindən dediyi, mənə dediyi bir kəlmədir. Elə ki, o tüncülər ki görür, saxsı qab, onların da forması müxtəlif cür olurdu. Bəli. Biz tarixdə indiyə qədər onu öyrənmişik ki, saxsı qablarla, saxsı borularla suyun çəkilir, kəhri suları şəhər mədəniyyətinə aiddir. Əgər burada Cəlilabadın dağ kəndlərində kəhri sularından istifadə olunursa, saxsı borulardan istifadə olunursa, bu hələ kitaba düşmüyor. Bu kənd mədəniyyətinin hansı səviyyədə olduğunu sübut edir. Bax, bu gördüyümüz yazı işarələr kimi. Bunların yazılma qaydası belədir. 3 cərgədə olmaq şərti ilə düzbucağın içərisində yerilir. Hərəsində də 7 işarədir, 21. Biliyorsunuz, bunun arxa hissəsində də gəlir həmin yazılar. Yəni 3, 7, 21, 21, 42 dənə işarə var. Bu işarələr və bu daş Cəlilabad rayonu arasından tapılıb təqribən 50 kilometr uzaqlıqda. Və bunu şəxsən Elçin müəllimin öz dəstəyi, yaxından köməyi ilə biz bunu gətirə bilirik. Ərazinin, bölgənin tarix diyarşünaslıq muzeylərinin həyətlərində mən belə fiqurlar görmüşəm. Həmçində Cənubi Azərbaycanın Ərdəbil və Təbriz şəhərlərində də orada Azərbaycan muzeyləri var. Onların həyətində də mən bu formalı qəbirüstü abidələr, yəni sənduqələr müşahidə eləmişəm. O deməkdir ki, deməli, buradakı yaşayan insanların mədəniyyətləri, eyni, əlaqələr, eynilik təşkil edir. Bu da mədəniyyətin hansı səviyyədə inkişafını göstərir. Amma bir məsələni qeyd edeyim ki, o tiplərdə ya şəkil, ya fiqur, həndəsi fiqurlar qoyulur. Amma bu fərqli cəhəti Cəlilabaddakı bu cift yerindən yaxın, cəbr yerindən yaxın qollaşdırılmış işarələrdir. Onlar hərfdir. Çox davamlıdır ki, bunun hər iki yüzündə. Ha, bu maraq. Hər iki yüzündə. Cəlilabad rayonunun Sültəbə kəndində deməli bir Yaslı təpə deyilən yer var. Həmin Yaslı təpədən tapılıb və bir həyətdə mən bunu götürmüşəm. Bu qranit tipli, yəni mərmər tipli qabdır. Çox gözəl, nəfis şəkildə hazırlanıb, fikir verirsiniz. Çox nəfis şəkildə. Hətta mənə dedilər ki, bunun ağızlığı da var, yəni o qapağı var. O qapağı tapa bilmədik, biz onu gətirmişmiş. Sonra biz Tufan Axundov, arxeolog Tufan Axundov, Azərbaycan Milli Elmlər Akademiyasının arxeoloqu.
və onunla məsləhətləşdik, ona göstərdim, baxdı, elədi və bunu erdən əvvəl 7-ci minilliyə aid elədi. Yəni Neolit dövrünə aid elədi. Bu əl dəyirmanının nümunəsidir bu muzeyin qarşısında. Bizim xalq deyimlərimiz, bayatlarımız özü qədim tariximizi təsdiq ilə bilmir. Deyir, o hanı? Ha, o hanı? Çaxmaq hanı? Qo hanı? 88 dəyirman, 99 no hanı? Yəni bu sözün də açması belədir. Dəyirman daşı kimi onun cizgiləri olur, buğdanı ona çevirmək üçün. İnsan da xırtlağında 88 fırlama mədəsinə qədər. 99 no isə çiynindən beyinə gedən damarların sayıdır. O ifadə bax burada da.